Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də telemekanın reytingli ən sevilən səmimi bir verilişi xoş olqat. Həftə içi 5 gün 2 saat evlərinizin qonağı oluruq, şükürlər olsun Allah ki, Allah canımızı sağ edir. Əlhəmdülillah deyirik, bismillah deyirik, ne edirik? Başlayırıq verilişi. Yaşa nə? Azərbaycan. Niyə açmıyorsun sen mikrofonu? Yaşa Azərbaycan. Yaşa Azərbaycan. Yaşa müstəqil Azərbaycan. Yaşa zəfər salan Azərbaycanımız. Yaşa Zeynəb Xanlarova və Rauf Məmmadov. Və Sadıq müəllim. Buy. Buy. Niyə gecikmişdiniz? Dünkü kimi yol bağlı olmayıb. Həmişə belədir. Həmişə. Məktəb açıldısa, dərslər açıldısa artıq bəli, bəli, bəli. Siz görüb zəhv vururlar. Danışdır, danışdır. Yox. Bu Sadıq müəllimlə və də bizim ağsaqqalımız Allah can sağlığı versin Rəşid Mahmudov. Rəşid Mahmudov həmişə efirə çıxanda zəhk gəlir ona. Deyir efirdəyəm. Salamlayıram onda. Dəyərli musiqiçilərimizi də salamlayıram. Rövşən qardaşımız gözəl qarmon ifaçısı. Sənan, bir dəfəlik bu musiqiçilərin adını yazın mənə verin. Ağsaq bu, niyə bu onun yox. Bir dəftərdə olsun. Mən adlara qarşı biraz baxmayaraq ki, bu boyda şeirlər biləm, amma adlar yadıma çıxır. Sən El Sevər, sintez ifadəsi. Aqsaqqal, İsmail, nə var, nə yox? Necədir işlər? Bankesta dolu? Yoxdur, aclıqdır. Allah can sağlıq versin, ansamblının aqsaqqalı. Necəsən? Bur görüm, səsi çıxırım. Sadıq müəllim deyəni öyrənmirsən? Bur görüm. Mı çıkmış? Ha! Deyirəm nə varsa biç köhnələrdə var. Əla, əla. Allah Vəli Qədimovla Zöhrəba rəhmət eləsin. Amin, amin. Və Fariz qardaşımız. Farizi bir xüsusən çək. Çünki yaxşı musiqiçidir. Yaxşı dostumuzdur. Səs rejissorumuz kim? Elçin. Sən Dəniz Elçin. Belə. Leyla Bərdəli. Eləmi? Bərdəli olsa Qarabağlı. O, birisi mikrofonu götürək görürüm. Sana kırmızı çok yakışıyor. Bugün Rəhlə xanım da kırmızı giyinib sizdə. Namiq müəllim, bir daha sizi salamlayıram. Başda Azərbaycan xalqı olmaqla salamlayıram. Ana yurdum, doğma bərdəlləri, Qarabağları salamlayıram. Ağdam, fərqi yoxdur bizim üçün. Bölmürəm bölgələrə və Leyla Qarabağlını sevənlərdən səs istəyirəm. Yetim, sənin gözəl səsin var. Yetim, yəni pis mənada yox. Yəni yaxşı mənada. Sənin gözəl səsin var. Bu fonoqrama nəyə lazım idi? Səsində nasazlıq çox olub banketdə. Yoxdur, yoxuna danış. Var, banketlər var. Bəli, şükür. Sən ola? Hə, bir 10 gündür ki, orada. Ata Abdullayev içəridə də bəxtiniz asılıb. Yoxsa gəlib çəkiş işıqlandıracaq. Oxum. Bir daha müsiflər heyətini salamlayıram. Başda Sadıq müəllim olmaqla, Cavanşir müəllim, Rəhlə xanıma böyük hörmətim var. Bugün də şad oldum bir daha sizləri görməyə və Namiq müəllim, sizə çox təşəkkür edirəm. Bərdədən salam gətirmisən? Onsuz da qucaq dolu salamlar sizə olsun. Bərdədən salamlar. Və əziz Azərbaycanlılar, əziz Qarabağlılar, sizlərdən səs istəyirəm. İnanıram ki, məni qalib edəcəksiniz. Etsəz də qəbulumdur, etməsəz də qəbulumdur. Sondan birinci, yoxsa əvvəldən birinci? Necə ürəklər istəyir elə də olsun. Əsas o da toy olsun, bayram olsun. Təşəkkür edirəm. Təşəkkür, buyurun. Dəyərli müsiflərimizi mən təqdim edeyim sizə. Sadıq müəllim, bizim əzizimiz, bəx danışdı. Cavanşir müəllim, əməkdar artistimiz Cavanşir müəllim və əməkdar artistimiz Rəhlə xanım. Buyurun, ne deyirsən deyir. Amma elə deyir ki, xətinə dəyməsin. Təbrik edirəm, sən 14 yarışmasını başladın. Siz yandırın, mikrofonu yandırın zəhmət olmasa. Rəhlə xanım, orada keç, buradan. Bir. Sən ulduzun 14 yarışması başlayıb, seçimlər gedir. Hamınızı təbrik edirəm. Burada bu Leyla xanım, bircə dəqiqə, yarım dəqiqə Namiq müəllimə icazə almışam.
Rav Məmmədovun gözəl mahnısını ifa elədin. Gözəl oxumusan. Münsif bəli. Deyir ki, dayan söz deyirəm. Bəli. Siz nə deyirsiniz? Çox gözəl ifa elədin və Həcə Namik də qeyd elədi ki, gözəl oxumusan. Elə fonoqrama da ehtiyac yoxdur. Olsa da ola. Siz özünüz oxumusunuz. Hə. Çox gözəldir. Bir orada mənim tövsiyəmdir bu, özünüz bilərsiniz. Çox gözəl aranjiman eləyiblər. 4 takt əvvəldə, 4 takt ortada, 4 də axırda var. Ki o yallı kimi çox gözəl alınır. Yəni çox yerindədir. Onu montaj elətdirib onları o ritmləri ora saldırarsınız. Bir də mənim bacı qızı 100 dəfə demişəm, mikrofonu belə yox. Bax, belə yox. Xahiş eləyirəm, o vərdişi tərgizin, mikrofonu kim düz tutmasa irad tutacağım. Çünki olmaz. Dəstək var. Sən buradan tutsalar Əli xanını kəsək. Bəli, bəli. Təbrik edirəm. Sağ ol. Təşəkkür. Təşəkkürümü bildirirəm. Uğurlar Leyla. Leyla yaxşı oxuyandı. Dostlar, keçən həftə bizim çox hörmətli münsiflərimiz neçə nəfər iştirakçıları izlədiniz? Şamil Laçınlıya qədər. Şamil Laçınlıya qədər. Amma 6 nümrəli iştirakçı üzrü səbəblərə görə gəlməmişdi. O kim idi? Cahid Qasımlı. Cahad. Cahad kim idi? Cahad sənsən? Gəl görün bura. Səni verənə şükür. Ay maşallah. Bax, bax, bax. O bizi mikrofonu götürür. Görün bugün. Gəl görün. Nətərsən? Mikrofona danış, abala. Yaxşıyam. Sən bilsən ki, bir dəqiqə sənə milyonlarla tamaşaçılar baxır. Bəlkə də sən daha da həyəcanlanarsan. Üzünü kamera tut. Mən bilsən, mən kiməm? Mikrofona danış da. Mikrofonu yaxın tut. Adım nədir mən? Mənim adım nədir? Erkək. Gələcəyin əskəridir. Danışa bilsən? Bəli. Danışıyorum. Mənim adım nədir? Mənim adım nədir? Yadına çıxdı. Cəmaşir müəllimdir da mənim adım, ha? Mənim adım da. Mənim adım da. Onu deyinim da. Abi alam, bu düzəldin. Qo bir müsbə danışanda mikrofon olsun. O işləmir, bu işləmir. Nə oldu da kişi? Buyurun. Bu... Hə, dədə, bunu əvvəlindən elə ağsaqqarlıq sifəti var. Demə, indi bələdiyyə deyirlər, əvvəllər kənd səvvətinin sədri deyirdi. Kənd səvvətinin sədri olacaq bu. Bunu mən indən deyirəm bilə, o vaxt, indi bələdiyyə deyirlər, o vaxt kənd səvvəti deyirlər sovet dövründə. Mən o dövrünə çağırıram, bunu kənd səvvətinin sədri olacaq. Qəşəng də oxuyacaq. Oxumağını bilmirəm. Sadıq müəllim, Rəhrə xanım. Amma bu uşağın əsr o kişilərin geyimi var da. Belə o Rusun sözü nə desə idikamnesi var. Heç çəkir adamı. Oxuya bilərsən? Adı nədir? Cavad. Yaxşı. Maşallah Nazım ağa evin Lənkərandan gələn vaxt mı oxşar? Allah rəhmət eləsin. Sən də sallah saxlasın sizi. Da hər əsr bu uşaqları da bu. Sən oxuyursan? Bir belə düşmür.
Cavanşir müəllim. A balam, ilk dəfədir ki, Cavanşir müəllim 5 ildə, 6 ildə bizim layihəmizdə münsifdir. İlk dəfədir ayaq üstə durur, kimisi alqışlayır. Zarabasız, hə Rəyla xanım? Bəli, bəli, mən də hər kəsi salamlayıram. Namik müəllim, onun danışmamağının ardında belə gözəl bir ifa var imiş. Bak görürsün. Sağ olsun, danışmaqdansa oxumaq yaxşıdır mənim balam. Hamısına uğurlar arzulayıram. Mən birinci onun müəllimidir, müəlliməsidir. Buradadırsa... Kimdir müəllimi? Anasısız. Müəllimi yoxdur. Nə danışırsınız? Ola bilməz. Müəllimsiz belə oxuyur. Maşallah. Neçə yaşın var sənə? Mənim 7 yaşım var. Can, 7 yaşım var. Sən 7 yaşı var. Namik həmin həmişə dəstək olacaq. Hansı rayondansan sən? Bilas var rayonunda. İkilərdir yani. Bu bariz mübarizin bizim o qəhrəmanımızın vətənindənsən. Bütün Bilasvarlara üst tut deyirəm. Gözünüz aydın olsun. Buna dəstək olacaq. Hamımız dəstək olacaq. Siz də dəstək olun. Allah saxlasın. Allah bax deyəndə ki Hacı Namik bəzi sənət bizim sahədə olan bəzi aşıqların görsən ki rəngi qaçırdı ki niyə Hacı deyirsən və nə deyim? Nə deyim, deyim də, o tapdı da, Namik tapıb gətirir. Namik müəllim layihəsi olmasa bunlar harada olardı? Allah qorusun səni və unutmayın ki, xalqa nə təhvil versən, o çörəyi də sənə xalq verəcək. Bəzi hallarda deyirlər ki, filan mahnıları oxuyaq toya getmək üçün. Toya getmək üçün filan mahnı oxumaq lazım deyil, bunu oxumaq lazım. Uğurlar, keç əyləş orada, keç müsfər yanda eyləş. Təbrik eləyirəm. Keç, kəpurdadır. Bir onu çəkmir yaxından. Bu yanımı orada eyləşdirirəm ki, gələcəkdə yerim. Bəli, mübarizin ruhu şad olsun. Amin. O Azərbaycanın fəxridir. Bəli, bəli. O bizim hamımızın fəxrimizdir. Amma qaldı ki, bir belə suvar yox, Lənkəran, Astara, o zona yox. Bütün Azərbaycan sizə dəstək olacaq. Musiqini bilən adam hamısı sizə dəstək olacaq. Bir dalğışlayalım, bir dalğışlayalım. Təşəkkür, Sadıq müəllim, Cavanşir müəllim. Adı da gözəldi, Cahat Qasımlı. Cahat, mənim bizim bir göyçəli bir aşıq Cahat var idi. 99 yaşında rəhmətə getdi, bir il qalmışdı, 100 yaşı tamam olun. Mən o ki ilə sağlığında çox dostluq eləmişik, yəni o rəhməti ilə. Deydi mənə, Cahat demə, Cahatdır. Böyəndə, toylara girəndə bəzi müğənilər kimi uşaqların haqqını kəsmə. Təşəkkür. Onun toya getməyə ehtiyacı olmayacaq. Dövlətimiz onu dirçəldəcək daha da yüksəklərə. İnşallah. Necə ki, Xarı Bülbül Festivalındakı o gözəl oxuyanlar vardı. Dünyanın hər yerindən gəldilər. O uşağın böyük gələcəyi var. Bəli, dostlar, dünən Novfəlin oğlu, Novfəl qardaşımız, mərhum kitar ifasının oğlu rəvanı çıxartdıq, bütün dünyaya tanıtdıq. Artıq 2 milyon YouTube-da izləyicimsən, nə deməkdir? O, heç, hə, bu indi də, o keçən də bir yaxşı bir oxuyan da var idi. Nə idi o? Yaxşı oxudu burada. Nə idi onun adı? Məhəmməd, onu da oxumağa. Artıq özdə, siz necədir? Gəl bura sən də. Bunlar yüklənir də YouTube kanalına. Tamaşaçılara quzu kəsim. Tamaşaçılar artıq kimin yaxşı oxuduğunu düşür. Rəydə də yazırlar. Və plus orada da bilinir ki, bunu oxumağa da yaxşıdır. Mən Rəhlə xanım fikirləşirdim ki, sən ana dedim ki, ay sənə bu iştirakçılardan heç ağlım bir şey kəsmir ki, SMS-ləri sıfırdır bunların, sıfır. Çox zəifdir SMS-ləri. Hamısını, ha. Cəmi bunların kommasına 500 səs gəlib indiyə qədər. 500 səs. Oradan bizə nə qədər mənə pul çatır oradan? 50 manat. Heç aparatı pul eləmir, heç nədir, sənanın mənim maşınımın benzin pulunu edəmir, avtomobil. Amma sözün əsli mənasında mənə ləzzət aldım ki, burada bax bu 2 nəfərin oxumağı, ondan sonra bu gözəl qızımızın oxumağı, hamısı da ümumiyyətlə, iştirakçılar, burada yaxşı, bu seçimdə mən deyirdim ki, yaxşılar var. Uğurlar arz edirəm. Nə deyirsən? Dostlar, siz də gözəl səsi olan müğənnilərimiz. Mənim nəvəmin adı Məhəmməddir. O Məhəmməd də dostlarına deyib ki, sənə dəstək olub səs verəcək. İnşallah. Dostlar, biz keçən həftə başladıq yarışmanı. Vaxt uzatdım ki, gözəl səsi olanlar müraciət edə bilərlər. Efir boyu əlaqə nümrələrimiz gedir. Bax, belə, bu balamız. Gastroenterolog, invaziv endoskopist, hepatolog Dr. İlqar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğul olduq, ötkisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərə baxırıq. Burada ağrısız şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və
C, öddaş xəstəlikləri. Ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üz tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Gözəl. Gözəl deyə amması var. Amasını deyərik, qoy hələ gəncdir. Fortepiano ilə, fortepiano çaldın qəşəb, biraz incə, fortepiano, bunları eləmişsin. Hələ təzədir bu. Allah qoysa inşallah. Sabuhi Ağzəbədli. Ekran qarşısında yerləşən bütün tamaşaçılarımızı salamlayıram. Qəşək durur, belə durmuşsan, elə bir kimisə döyməyə gəlmişsin. Müsiflərimizi salamlayıram, musikçilərimizi salamlayıram. Nağvəlim, təşəkkür edirəm sizə mən dəvət elədiyiniz üçün. Adımla bəlli olaraq Ağcabədliyəm. Ağcabədli rayonu Yeni Qaradolaq kəndinə olan bütün Qarabağlıları salamlayıram. Onlardan səs gözləyirəm. O qohumun adı nədir? Dükkan olan telefon dükkanı. Babək. Hə, bunun qohumu deməli 2 dənə telefon almışam keçən dəfə. iPhone onu mənə işləmiş satıb, yaxşı işləmir. İndi Allah elə gətirdi ki, indi bu da düşüb yarışmaya. İndi 10 dənə iPhone-u pulunu alacağım əmindən, onda bilər ki, Namiq müəllimə işləmiş telefon satmaq necə olur. Ha? Görsən, ürəyim düzdür, Allah elə elədi ki, zarafat eləm, uğurlar, sən bizim bir dəfə də verişimizdə olmuşsan. Əmrə deyilin o telefonları, 300 manatda telefon alır, 500-də satır, 600-də satır, SMS çox vursun sənə. Oldu. Yaxşı. Çox sağ ol. Oldu. Uğurlar. Gözəl ifa elədin, gözəl ifa elədin, sağ olun, ansam da sağ olsun. Ocahat balamızın müəlliməsinin adı nə idi? Lalə müəllimə, Dilarə xanım. Dilarə xanıma buradan təşəkkür edirik, sağ ol deyirik. 10 illik məktəbdə dərs verir də, düzdür, orta məktəbdə, 2-ci sinif. Dilarə xanım, çox sağ olun. Bəbək, danışa bilmirdin, indi dilin açıldı bala. Səs faizləri, mən baxım görüm bu iştirakçıların ümumiyyətcə, kimlərin səs faizi nə cürdür, bunlara səs gəlirmi, yoxsa Cavanşir müəllim mən işə salıb həzi namik deyərəkdən. Gözəl şairəmiz Nuriyə xanım salamlayır sizləri. Dünən də verişimizdə qonaq idi. Sumqayıta salamlar olsun. Ha, dostlar. Səsi gəlməyən iştirakçılar kimlərdir? Sabuha Ağcabədli. Cəmi bu uşağın hələ ki bircə səsi var. Sonra. Leyla Qarabağlı. Loğman Zeynalov. İskəndər Vüqaroğlu. Şamil Lasınlı. Xəyal Nəsbili. Xarı Bülbül. Xarı bülbül.
Əli, Raul Göyçəli, Fərid Qurbanov, Səyəd Arzadə, Elnur Vedili. Bunların səsləri yoxdur ki. Dostlar, elə edin ki, səsiniz gəlsin. Səsiniz gəlməsə 8-8, 7-7 çıxardıb yola salacağım, gedəsiniz. Yəni, sizə ki, bu şəraiti yaradırıq. Sizin qohumlar, iştirakçının bir səsi varsa, bir səs. Nə deməkdir? Nədir? Bir səsli. Artıq bir həftədə yarışma başlayıb, siz bir səs vurursunuz. Bu nə deməkdir? Bu yarışmadır, BSMS yarışmasıdır. İndi kimi çağırırıq? Əli Akstafalı kimdir? Əli Akstafalı gəlsin, gəl görək. Akstafalı uşaqlar bizim yarışmamızda çox olub. Hər biri də ya ikinci olub, ya üçüncü olub, diplomant olublar. Görəsən. Müəllim Mülkündə salamlayıram və dəyərli müsirəmizi, musiqiçilərimizi salamlayıram. Akstafada şairlər var. Ən böyük şair kim olub Akstafada? Hüseyin Arif. Hüseyin Arif. Ay, Hüseyin Qağa. Hüseyin Qağan. Yaxşı danış. Yadından çıxdı? Ya, buradan mənim zəmləziyyət olan Şahik müəllimi isə xüsus salamlayıram. Şahik müəllim? Nə var üçün? Nə edir o? Öyrədə bilir? Sən Allah. Yaxşı öyrədi. Keçən əvvəldə Şahik müəllimin bir tələbəsi bizim yarışmadaydı. Yaxşı oxuydu. Baxşəli sən öyrətmişdin da. Çox gözəl oxuydu. Baxşəli Kamil oğlu. SMS oxuydu, amma çox qəşək oxuydu. Ona hər zaman bizə dəstək olduq. Gəldi, ikinci mi oldu, üçüncü mi oldu yarışmamızda, bilməm. Nə oxuyasın? Xalq mahnısı niyə gəlməz oldu? Yaxşı, dinləyək. Dinləyəzim. Təşəkkür. Biraz amma sənin Gədəbəydə turşu var. Eşdimi sən ona? Gəlin gərək Gədəbəyə biraz belə dur görüm.
Gələbəyə turşu yaparaq bunu, biraz göz səssiz adatsın orada, biraz turşudan zaddan içsin, orada qaymaqdan, baldan zaddan içsin, səsi biraz atsın. Amit müəllim, onu deyim ki, bu uşağın səsi xromlu səsdir. Bu gözəl səsdir. Çox gözəl səsdir. Belə səslər Azərbaycanda, dünyada ümumiyyətlə azdır. Kitaba düşmüş səslərdir. Həzi Baba Hüseynovun səsi, Tələt Qasımovun səsi, Razı Şükürovun səsi, bax, sənin səsi, Rəşid Beybudovun səsi. Belə səslər çox azdır. O ifa etdiyin mahnı xalq mahnısı deyir. Nazım Ağayevin mahnısıdır. O yaradıbdır bu mahnını. Allah rəhmət eləsin. Qardaşı mənim dostumdur. Ailəsinə salamlar göndəririk buradan. Var ol, yaxşı oxudun oğul. Sənin səsin yaxşı səsdir. Onu biz inkişaf elətdirib düzəldəcəyik. Sağ ol. Təşəkkür. İndiki mən söz verək Loğman Zeynalov. Loğman Zeynalov bizim 21 nümrəli iştirakçımızdır. 21 də Gədəbəyin seriyasıdır bilsən və bu ildə 2021-ci ildir. Belə. Görək gəlir yaxşı oxuyasan ki, ürəyimiz açsın. Həmin xromlu səslərə aid də Akif İslamzadənin səsi, Hüseyn Ağanın səsi. Allah Taala bizə elə səsləri bizim millətimizə çox verib. Son Sabir Əliyevin səsi, Sabir Mirzəyevin səsi, Süleyman Abdullayevin səsi, Niyamətdin Musayevin səsi. Bax elə səslərdədir. Təşəkkür, dinləyək. Əvvəlcə hər kəsi salamlayıram. Başda Namiq müəllim olmaqla musiflər heyətimizdə salamlayıram. Musiqiçilərdim salamlayıram. Və buradan Füzuli rayonuna, Axsu rayonuna təşəkkür edirəm ki, mənə dəstək olurlar. Çox sağ olsunlar. Olurlar mı? Bəli. Mən görmürəm olurlarsa. Hələ çünki SMS məndədir. Yalandan yaqın sənə deyirlər ki, sənə bir 1000 səs göndərmişəm, o yalandır. Amma mən orada aşıq deyə gördüyünü sağırar, öz gözümlə, öz qulağımla işləyirəm. Hələ ki, zəifdir. Dəstək olarlar sənə. İnşallah.
başına. Heyratı muğamı Azərbaycan ordusu irəliyəndə hər dəqiqə başı olaraq qüvvət verib, güc verib. Heyratı muğamını ustadlar oxuyub, Seyir Şunski oxuyub, amma 20-ci əsrin sonlarında Elçin Cəllov oxuyub, bütün oxuyanların üstündən xətt çəkib, Seyiddən başqa. Seyid ustad olub. Bir ona diqqətlə gələndə qulaq asarsan, gözəldir, yaşıva görə çox qabağa getmisən və mən səni təbrik edirəm. Ne can demişem, dil açanda anamın her sözüne can demişem. Bu güzel yurduma Azerbaycan demişem. Ay dada, ay canım, ay. Ben ki bülbül değilim, her gül için aşık olam. Hey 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 hey. Bu güzel yurduma Azerbaycan demişim. Söyle görüm Adilberim, söyle görüm Adilberim. Niye geçir görünürsen, niye geçir görünürsen. Bekemen elincim sen. Təşəkkür, təşəkkür. Sən oldu, üzr istəyirəm. Gözəl idi, gözəl. Çünki onun o heyratı mənə tərpətdi. Gözəl, sağ olun. Salman bala, sənə uğurlar arzulayıram. Tural Salmanov da salamlayıram. İki dənə tələbəsi var da burada, iki nəfər.
Allah sizə can sağlığı versin, uğurlar arzulayıram hər birinizə. Belə ifalar olanda laf fonoqrama da oxusanız, yanınızda tar olsun. Çünki tar kaman olanda o səhnəni tamamlayır, da görüntünü tamamlayır. Gözəl, çox gözəl idi. Mən təşəkkürlərimi edim, sonra digər iştirakçımız kim var? Kim var iştirakçılardan? Leyla Qarabağlı da oxudu bəyək. Mən təşəkkürlərimi edim. Görək sənlə aləm qat bir-birinə. Mədə bağırsaq həkimi Dəmir yol xəstəxanasında çalışır. Bizim çox peşəkar həkimimiz, dəyərli doktorumuz İlqar Alışova. Müraciət edə bilərsiniz. Sizin də əgər mədə bağırsağınızda, səhətinizdə hansısa bir problem varsa, əlaqə nömrələrini deyirəm, qeyd edilən 050-250-15-16 012-499-4999 nömrəsinə müraciət edə bilərsiniz. 28-də vağzalda, 28 vağzalında belə deyədim, ora yaxındır. Müraciət edə bilərsiniz. İlqar Alışova da salamlayırıq, var olsun. Digər təşəkkürüm Seyfəddin Əsədədir. Dünyada miqrev xəstəliyinin müalicəsi Seyfəddin doktor təbii sularla müalicə edir. Zob xəstələri qalxan var və hansı ki təbii sularla müalicə edir. O da bizim çox peşəkar həkimimizdir. Kimdə zob varsa, onunsa canım sizə deysin, miqrev xəstəliyi varsa Seyfəddin doktora müraciət edə bilərlər. Premium klinikasında çalışır. 070-236-11-11 050-635-04-22 nümrəsində müraciət edə bilərsiniz. Digər təşəkkürümüz Loğman Natiq Mirzəliyevədir. Bizim loğmanımız çox peşəkar loğmandır. Bel yırtığı, bel qırcası deyilən xəstəliklər var. Onun müalicəsi loğmanımızdadır. Hətta deyir ki, gedib ürəyinizə stent qoydurmayın. Ürək damarından tutulursa onu mən aça bilirəm. Təbii üsullarla müraciət edə bilərsiniz. Əlaqə nömrəsi efir boyu gedir. 070-335-9015 050-398-4037 nümrəsinə müraciət edə bilərsiniz. Verişin sponsoru isə mənim rəhbərim altında olan Şökrə Sazı Saz Evidir. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsinizsə, Dostluq Künətətinin yanına gələ bilərsiniz. Orada sazların satışı da var, təmiri də var. 050-733-3343, 055-210-4005. Özümə şəxsən əlaqə saxlayın. Öz nümrəmdir. Təbii ki, birdən tamaşaçılar yığır. Ay, Namiq müəllim, yığıram, efirdə atmışsınız. Dostlar, telefon səsini almışam, qoymuşam qırağa. Təbii ki, efirdə cavab verə bilmirəm. Efirdən sonra WhatsApp-a yazırsınız, zəhv vurursunuz. Nə yazırsınız, hamısını oxuyuram. Kimliyin nasıl olmaraq, hamıya cavab verirəm bir-bir. Amma təbii ki, efirdə olanda telefona cavab verə bilmirəm. Müsiklərimizə təşəkkürüm bildirirəm, var olsunlar. Dostlar, keçən dəfə mən verişi başladım və vaxtı uzatdım. Dedim, kimin səsi varsa, istedadı varsa. Məsələn, bugünkü seçimimiz buydu, çox hörmətli müsiklər. Çox gözəl idi, mən özümü də qani etdi, düzdür. Bəxri Əli xanıma deyirəm ki, Allah Lidiya TV-nin rəhbərinə can sağlığı versin və mənə. Biraz mənim pulum çox olsun ki, bir də canım sağ olsun. Bu, bax, belə bir istedadları mən çıxardım, efir məkanında tanıdım. Onların geyiminə baxanda hiss olunur ki, maddi baxımdan bunların sıxıntıları var. Görürük də bu göz qabağındadır. Yəni, bunu mən elə baxanda görürəm ki, biz də cənnətimizi bu dünyada qazanmışıq ki, belə bir istedadları çıxardıq. Efirə bir dəfə hansısa bir kanala çıxmaq var da, mən biləm. Kameriski verişlərdir. Gedirsən, bir 7000, 5000 ora pul ödürsən. 7000-5000. 3 dəfə, 4 dəfə sən efirlərə çağırırlar. Var, verişlər var. Amma gör, bunlar təsəvvür et ki, 4 ay efirdə olurlar. Gör, nə qədər bizə təşəkkür etməlidirlər. Və yaxud da bizim qədrimizi bilməlidirlər. Sağkən heykəlimizi qoymadılar ki, biz bu işləri görürük. Valla, biraz o təvəzzükarlıqdan uzaq olsun. Amma olanı deyirəm. Bəzi şərəfsizlər yazdılar ki, Namiq orada 10 minalı birinci ilir, yaxşı əlim içindən gəlir. Avtomobil qoydum, kiməsə müftə avtomobil verməliyəm mən. Yəni, başa düşsən, o keçən və zarın verişində cavabını dedim. Yəni, bilirsiniz necədir? Mənim gördüyüm işləri, mənim etdiyim xidmətləri, lap aşıqlara deyirəm, müğənilərə deyirəm, hər kəsə aiddir. Biriniz bir dənə tələbənizə çıxardı bir efirə tanıda bilmirsiniz. O, bəzi incə sənətdə dərs deyirlər, konservatoriya dərs deyirlər, Asəf Zeynalda dərs deyirlər, biri-birinə dəstək ola bilmirlər. Amma hər proyektdə bir 35-40 dənə tələbə çıxardı efirə tanıdıram. Hər gündəlik efirdə 8 dənə qonaq olursa, 16-sı, 7-si gənc istedadlardır. Bunları çıxardıq, efir məkanında tanıdırıqsa, ona görə nə edəməlisiniz, qədim bilərsiniz. Mən də yeri gəlsə, çalış mənim, danışarsınız. Mən də yeri gəlimdə nə var ki, o qədər tanınmış müğənilər var, çağıraram, gəlim hamısı da oturarlar. Çünki məndə qalma-qal yoxdur, kimisə xətinə dəymək yoxdur, o bəzi aparıcılar kimi. Amma mən o, Cavanşir müəllim bizim münsifimizdir. Sadıq müəllim münsifdir, Rəhlə xanım, Rahab müəllim də digərsən. Bunları hər kəs tanıyır. Bunlar münsifdir. Bunlar efirə çıxsa da, özünü təsdiqləyirlər, çıxmasa da. Xalq bunları sevir. Amma mənim istedadım budur ki, bu görürsünüz, çək bunları. Bu üç nəfər çək. Yaxından çək kameraman, rejissor. Görürsünüz, biraz yaxından, yaxınlaşdır. Bunlar, əgər bunlar bizim gələcəyimizdir.
bugünkü gündə bunları bir çıxardırıqsa, böyük kütlə qarşısına bunları tanıdırıqsa, bu bizim birbaşa xidmətimizdir. Başa düşdürün necədir? Bugün Gədəbəyin cənnət vaxtıdır. Gəyib otur adam Gədəbəydə, toy da yoxdur, bir şey də yoxdur, nəyimə lazımdır. Gəyib orada evimiz var, şükür Allaha, hər şey var. Kənd çolpalarına kəstirib yiyərəm. Amma ki, bugünkü gündə mən dostlar, burada bu istidə, nə bilim, bu kostyumla istidə niyə? Gözü niyə kostyum? Belə olmalıdır, səhnə çıxanda belə geyinməlidir. Birdən İradov cinslə keçən dəfə biri gəlib cinslə. Cinslə evrə çıxmaq olar? Cinslə belə müsürlərin qabağına çıxmaq olar? Belə. Reklamlar sonra buradayıq dostlar. Aşıq Namiq Fərhadoğlunun xoş ovqatda sənin ulduzun televiziya musiqi yarışması iştirakçılarına dəstək olaq. 1. Xarı Bülbül Muğam Qrupu 2. Qüdrət İsmayıllı 3. Fərid Qurbanov 4. Mirzə Süleymanlı 5. Aysun Göyçəli 6. Cahat Qasımlı 7. Elton Beyləqanlı 8. Nuray Balayqızı 9. Səyyad Əlizadə 10. Məhəmməd Səfərov 11. İskəndər Vüqaroğlu 12. Xəyal Nəsibli 13. Rəna Vüqarlı 14. Rail Göyçəli 15. Seymur Dağlı 16. Seyhun Laçınlı 17. Elnur Vedili 18. Şamil Laçınlı 19. Səbuyi Ağcəbədili 20. Əli Axstafalı 21. Loğman Zeynalov 22. Leyla Qarabağlı Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilərlər. Səs ver və xoş ovqatda sənin ulduzunu özün seç. Loğman Natiq Mirzəliyev min bir dərdin çarəsi olan xalq təbabəti ilə insanlara şəfa vermək üçün hazırladığı məhlullarla yardımçı olur. Xalq təbabəti bir dəryadır. Sınaqdan keçmiş və qədim tarixə malik olan müalicə üsulları. Ürək damar tutuluğu, bel qırıcası çox müraciət olunan xəstəliklərdən biri də bağırsaqlarla bağlı, bağırsaq polipləri və ümumiyyətlə bağırsaq xəstəlikləri zamanı istifadə olunan bir məhzundur. 45 gündə özünü göstərir. Təbiətin bəxş etdiyi möcüzə. Mən sizi təbiətə sığınmağa dəvət edirəm. Reklamlarda qayıtdıq. Yeni qoşulan tamaşaçıları salamlayırıq. Hər kəs bu iştirakçılara uğurlar arz edirlər. Lider TV-nin rəhbərliyinə və bizlərə salam göndərirlər. Təşəkkür edirlər ki, bax belə istedadlı gəncləri biz efir məkanına çıxardırıq, tanıdırıq. Mənim efirdə əlaqə nömrəm gedir. Oxuyuram, WhatsApp-a da yazırlar, var olsunlar. Gözəl səsi olan müğənnilərimiz yenə efir boyu bizim əlaqə nömrələrimiz gedir. Bizə müraciət edə bilərsiniz. Bax görürsünüz, bu gözəl balalarımız tarla, kamanla, hamısı bunlara baxanda Aşıxanlar oxuyur, deyir, ibrət dərsi keçin bu uşaqlara. O digər gedib lazımsız işlərlə məşğul olan uşaqlar, bax belə məncə bir müəllim yanına getmək lazımdır, sazı öyrənmək lazımdır, muğamı öyrənmək lazımdır, hasa bir aləti öyrənmək lazımdır. Avarasılıqdan bir şey çıxmaz. Ancaq gözəl bir ifalar etmək lazımdır. Çox hörmətli müsiflərimiz, 22 iştirakçımız sənin ulduzun 14 yarışmamızın 22 iştirakçısı oxudu və siz onları gördünüz. Kimləri bəyəndiniz, Rəhlə xanım? Adları çəkin. Birinci sizə təşəkkür edirəm. Var olun. Belə gözəl balaları. O Lider TV-də minnətdaram ki, belə tanıtdırırsınız. Yəni burada qarmon da var. Hamısı, fərq etməz. Var, hər biri var. İndi qarmona Cavanşir müəllim öz fikrimi bildirər. Sadıq müəllim dağıradan. Mən müğənnilərə Ülkər xanımdır mənim ürəyimə yatan. Mən də çox bəyənirəm. Çünki... Bəli. Aysun Göyçəlidir, Kərəm gözəlləməsi ifadə etmişdir. Bəli. Cahat Qasımlı bizim balamız körpə sevgili Canan ifadə elədi. Nuray Balayqızı keçən dəfə biz Qarabaş kəstəsi. Sonra Elton Beyləqanlı, o da mənim xoşuma gəldi, Misir ifadə elədi. Məhəmməd Ağcabədili gözəl qatar elədi, üç meyvə, o üç meyvəli, meyvələrdən üç meyvə var, o da mənim çox xoşuma gəldi. Rəana Türkanlı balası, Vüqarlı, onda şiir deməyi çox gözəl idi. Sonra Səbuhu Ağcabədli, Əli Axstafalı, Loğman, Leyla Qarabağlı, yəni bunlar seçim səsim gözəldir. Gözəldir. O birilərində, yəni bəlkə də yadımda qalmayıb, inşallah ifa eləyərlər, dueldə olarlar, qiymətləndirərik. Hər birinizə uğurlar arzulayıram. Cavanşir müəllim, buyurun. Demək, burada Ülkər Mahur oxudu keçən səfər.
Qüdrət İsmayıllı, Fərid Qurbanov, Qarabağ oxudu, yaxşı idi. Elton Beyləqanlı. Sonra Səyyət Əlizadə, Mirzə gitarı ifaçısı, Ayson Məhəmməd, Nuray Qarabağ şəstəsi oxudu, çox gözəldi. İskəndər qarmon ifa elədi, Xəyal tarda ifa elədi, Rəna şeir, gözəl şeir söylədi, Sərdar Bərdəli. Səyyad demişsiniz. Hə, Səyyad. Nail qarmonda ifa elədi, qəbul olunur. Seymur Dağlı. Dağlı. Hə? Bəli, bəli, bəli. Dağlı nətə deyirsən, deyirsən qədəş. Gözəldir. Hə, qəşəng. Seymur Dağlı, Seyhun. Bəli. Seyhun, Laçanlı. Qarmonda ifa elədi, o da qəbul olunur. Elnur Vedili, bəli, oxuyan. Sonra Şamil Laçanlı. Bunlar gözəldir, amma bugünkü gündə o yəni o yarışmadan 4-5 gün keçibdi. Onlar imtihan verən kimi deyim də belə. Hə. Ancaq bu gün Cahat Qasımov belə Suvardan Üzeyir bəyin sevgili canan mahnısı ilə demək olar ki zirvədədir. Sabuhi Ağcabədli nağarada gözəl ifa elədi. Əli Axstafalı, Loğman Zeynallı Heyratı. Çox gözəl seçimdir. Bir məsələ var ki, bunlara səs vermək lazımdır. Həcı Namik, bir söz deyim. Buyur. Düzdür, Namik müəllim giləylənir. Namik müəllim zəhmət çəkir. Bəzi saytlar, millətini, xalqını sevməyən saytlar, ölkəsini sevməyən saytlar bu kişiyə görürsən ki, hər halda elə mənə də, Sadıq müəllimə də hərdən bir ilişirlər. Niyə ilişirsiniz? Həkimdən yazsınlar. Yox, yox, həkimdən yazsınlar. Biz öndəyik ki, bizdən yazsınlar. Qoy sözlə. Bar verən ağza daş atalım. Baxın, 22 nəfərə bugün dayaq durub, 5 ildir. Hələ yenə də gəlir, bir tərəfdən də gəlir. 5 ildir bu yarışmanı davam etdirir. Pis iş görür. 5 il oğlu 8 ildir. 8 il, yox. Kökürə sazı yarışmamından bir günə 8 ildir. Mən sual verirəm, saytlara sual verirəm. Pis iş görür. Hansı biriniz gəlin bir uşağa dayaq durun da. Bir dənə geri gəlin, bir uşaq klip çəkdirirsə, onu təmannasız paylaşın saytınızda. Görün paylaşa bilirsiniz. Gəlin oturun burada, mənim yerimdə. Öz də gəlin efirə birbaşa. Deyilən ki, Cavanşirəm, gəlmişəm sizin yerinizdə oturum. O uşaqların ikisinə, birinə mən köməkliyə eləyəcəm. Eləyə bilmirsən, ünvanı da qoymursan, telefonu da qoymursan. Amma orada deyir, nə hürər karvan keçər məsələsidir. Hamıya Şamil deyil. Peşəkar bizim jurnalistlərimiz var ki, onlara can qurbandır. Peşəkar bizim sənət adamları var ki, can qurbandır. Ancaq... Qeyri peşəkarlardan Allah bizi ancaq, qorusun. Niyə həvəsdən salmaq istəyir? Onsuz da biz həvəsdən düşən deyilik. Başlar düşürüz. Ona görə də nə yazırsınızsa elə suya qoyulub suyu axar sularda gedir. Təşəkkür. Sadıq müəllim. Təşəkkür. Bəli. Siz hamı, yox, bilirsiniz. Mən sizə sual verdim ki, hamı yaxşıdır, bildim. Bəli. Yəni, hər münsifin bir favoriti var da. Hamının adını bir-bir çəkdiniz. Da, bu yarış o, mən qəbul etmədim. Münsiflərin rəyini qəbul etmədim mən. Deniyə, deniyə, deniyə. Deyir, Cavanşir müəllim. Əzimsiz, ondan sonra doğmamsız, xətiriniz əzizdir. Hamının 22 nəfərin adını çəkdiniz yaxşıdır. Yaxşıdır ümrükdür. Yəni, mən sizə dedim ki, bugünkü rəy xoşuma gəldi. Bugün dediniz ki, məsələn, uşağın oxumağı və Heyratı oxumaqla o birisi nəydi oxuyan? 6 nümrəli iştirakçı. İndi qoyun onu da deyim də, siz o yarışma başlayan günüsü bu sualı versəydiniz, onda indi yaddan çıxıbdır nisbətən. Biz burada qeyd eləmişik. Bu onun hamısını neyin etdi? Bu iştirakçı. Yox, hamısının içərisindən mən 3 nəfəri seçirəm. Cahat, Loğman. Bir də o birisi qız var idi orada, Ülkər. Məsələn, indi bunlar keçən həftə, bir həftə vaxt keçib üstündən. Onu yadda saxlamaq biraz çətin olur. Gərək bir də təkrarən ora qayıda. Ona görə də hamısı, amma ümumilikdə hamısı gözəldir. İndi görən müsələrimizdən 50 xalı kim alacaqlar? Təşəkkür. Hələ 50 xalı... Yox, hələ yox, hələ eytəşdir. 50 xalı mənə verəsən. Sənə verəcəm, cahadı tapdığınızda görə. Gözəl insan. 50 xalı yox, 150 xalı biz məsələ atırdıq ki, sizə verək. Çünki zəhmət çox sevmişsiniz. Hələ ki, yox. Maşallah, maşallah. Göz nəzərdən uzaq olsun. Cahad bala hamımızı sevindirdi. Bizim milli qəhrəmanımız mübarizin yerlisi, kətisi, onun da ruhu şad olsun. Belə balalar, Cavanşir müəllim demişkən, Natiq müəllim demişkən, Zəhlə xanım, belə balalar bizim gələcəyimizdir. Gələcəkdə bizim bayrağımızı qaldıran idmançı kimi. Bilirsiniz, idmandır, həkimlikdir.
musiqi deyib. Bunlara qohumbazlı, yerbazlı, bu talent varsa, bu var. Ondan sonra istedad, maşallah, bak Məhəmməd bala. Bir ağa yenə dedim, nəvəmin də adı Məhəmməd, onun da adı Məhəmməd. İkisini də çox istədim. Ondan sonra Səbuhu cavandı, qəşəng nağara saldı. Biraz da çalışsa daha yaxşı olar. Çünki nağarada fortepiano olmalıdır, bunlar olmalıdır, ritmi də var. Nə deyərəm, qardaş, sizə can sağlığı. Müəllim. Təşəkkür, təşəkkür. Allah ömür versin, rəhbərliyə də can sağlığı versin, işlər avand olsun. Təşəkkür bildirəm. Dostlar, deməli bu iştirakçıları çox hörmətli müsüflərimiz dinlədi, bildirdilər, fikrini bildirdilər. Mən kimsə təriflənmirəm, çünki niyə hamısı qəşəkdir, hər şey göz qabağındadır. Yəni, desəm ki, məsələn, Ülkər yaxşıdır, nəmin filan kəs yaxşıdır, filan kəs deyərlər yaxşı, pisdirsə niyə seçmişsən? O sözü deyərlər də mənə. Hə, ona görə mən neytral qalılam, hər birimizə uğur arzu edirəm, müsüflərimiz var olsun. Amma təbii ki, gələn verişlərdə mən də fikrimi bildirəcəm ki, sizə ki, ilk efirdir deyən çox üstünüzə getmədik. Yəni, ilk efirdir. Gedin müəllimlərinizin yanına. Müəllimlərindən bəhrələnin, öyrənin. Qaldı ki, bugünkü, vasitəsiz bulaq gözləyir. Bugünkü efirə mən sizə hədiyyə edirəm, bala. Kes-kes ağzını əyməsin. Ağzınızı əyməyin ki, nə baxımdan ki, Namiq müəllim, niyə mən də gəldim, mən yox, dostlar. Vaxt varsa, oxuyasınız. Vaxt olmazsa, mən bu müsifləri bura şəkil çəkdirməyə çağırmamışam ki, müsifləri çağırmışam ki, burada müsif, çox hörmətli müsiflərimiz, bu dəyəri sənətkarların sizin bayrağınızdə hasta dediyi bir xoş sözlər gələcək üçün tarixdir. Hamınız oxudunuz. Hamımız da Azərbaycan xalqı gördü ki, kim nəyə qadirdir. İndi 2 dəqiqədən çox yox. Hər hansı bir bəndə oxuyun ki, 7 iştirakçı var. Hə, Ülkər? Gözəl qızımız. Başla.
ki, Əhsən. Əhsən dostlar, mən bilirəm ki, gələcəkdə siz bizim dövlətimizin o hansı ki dövlət tədbirləri, xarici qastro səfərlərdə, amma belə ha, belə. Hara gəlsiz belə gedin. Üçlükdə Tiryo çox gözəldir. Çox gözəl ürəyi də var Ülkərin. Çox gözəl səhnəyə yaraşır. Sənə uğurlar arzulayıram. Müəllimin kimdir qızım? Müəllimin Könül xanım Qəmbərova. Könül xanım Qəmbərova. Tanıyırsınız? Halal olsun müəllimə. Bir gün müəlliməni də gətirəsiz, biz dinləyərik. Yaxşı. Eşq olsun. Yəni biz siz nəyə görə mən deyirəm? Qo biz tanıyaq o müəlliməni. O müəllimi biz tanıyaq. Bu bu gün məsələn Şagibayev buradadır, tələbəsini gətirib burada baxır. Bizim sözün əsli mənasında televizorların da bəzilərinin səhvləri var. Elə eyni adamlar. Yəni bu xanım görsünüz, üzdə deyil. Təzə-təzə başlayır, biz tanıtırıq bunu. Amma bunun müəlliməsidir. Amma gör, necə gözəl bunu hazırlayır ki, Əhsən. Reklamlar. Gastroenterolog, invaziv endoskopist, hepatolog doktor İlgar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğulluq, ötkisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərə baxırıq. Burada ağrısı şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üz tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Miqren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Miqren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm cicəf formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız miqren var. Dediyim ki, miqrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir, özünü müxtəlif formalarda göstərir, istər düyünlü zob, difuz, toksik zob və yaxud da ki, tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ zob xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir, təbii üsullarla müalicə möhtəşəmdir, ürək damar sistemi xəstəlikləri, əsəb xəstəlikləri, bütün növ xəstəliklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii üsullarla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa.
gözeldir. Ama sadece olarak ritim bilmirsiniz. Niye? Çünkü bu gelip ben köklü saz evini öğretmişim dostlar. Bu efir bunu bilseniz ya. Bu bizim aşklarımız var ki 20 ildir 25 ildir toylara gelir hele ritime düşebilmirler. Bu ritim görmüyor. Gelip köklü saz evinde tek dede baba yolundan adağlar, adereler. 25 yıl yok. Aynı bir maçları var ritmi gene bilmiyor. Ha. Ona ama göre sen büyük günden sonra gelende musikçilerle çalmasın. Ulanan çalma. Sağ vaxt lazımdır. İl lazımdır. Zaman lazımdır ki. Ha Röşen. Düzlemlemez kardeş. Sağ vaxt zaman lazımdır ki siz bu ritime düşersiniz. Çünkü bu ritimle ifa etmeyi elə bilsiniz her adamın için. Yaxşısan, gözəlsən demirəm. Ama ritime düşmək var. İrəliyidir. Dalağında baxanda deyirlər ki bu belənsinədir. İnşallah gələn efirlərdə aşıq havaları öyrənərsən. Klasik. Tək tədə bu yolla. Yaxşı? Göyçəli balası. Buna bak. Buna bak. Qoğaldı. Qoğaldı. Maşallah. Qoğal. Şirin qoğaldı. Şirin. Get. Kime söz verək? Məhəmməd oxudu. Oxudu sən sən mənim. Çıx get də oxumamsan çıx get. Oxumazsan. Yaxşı. Sən keçən dəfə çox qəşəng oxudun Məhəmməd. Amma dostlar, hər hansı 2 dəqiqədən oxuyun çox çünki vaxt azdır. 2 dəqiqə Elçin, 2 dəqiqə tamam olanda de. Elçin. 2 dəqiqə tamam olanda saxlan. Sənə 2 dəqiqə. Yox, salam yox, başdan. Vaxt azdır çünki. Çünki adamlar çoxdur. Arfanaya sevgili canan vatandır. Var dostlar. Sağ ol. Hanım. Salam Məhəmməd. Vaxt var. Özün bilərsən. Özün bilərsən. Gələn sənə deyəsən biri bunu yaz. Gələn də bunlar düyəni tadarlar, ağlar başa gələr. Burada mən ağzımda dedim ki, sizə mən şans verdim ki, sizə şans verdim ki, bir daha özünüzü göstərə biləsiniz. Burada heç kəs heç kəsdən artıq deyil. Keçən dəfə oxumusunuz. Bugünkü efir elə mən sizə hədiyyə edirəm ki, nəzərə almaq lazımdır. Orada neysə, indi mən biraz əsəblərimə birdən zülov ola bilmirəm. Ağız əymək lazım deyil orada. Ham oxumalıdır. Ham oxumalıdır ki burada. Sonra burada hamınız mənim üçün eynisiniz. Sonra bir əl deməsin ki, Namık müəllim, biz rayondan gəldik, oxumusuz. Bu verişi, bu şans verirəm sizə. Hələ orada olmazaq. Kime söz verək indi? Kime söz verək?
Rar Göyçər Qarmon. Hazırlayıb o? Hazırlaşıb. O hazırlaşana qədər saz ifaçısı gəlsin. Gəl. Nə dadı? Vaxt məsələsi var. Vaxt məsələsi var. Kim sən kim? Elton Beyrə qanlı. Buyur əzim, dinləy sən də. Sən təqif eləsən daha yaxşı olardı. Bax, bayaq o dediyim sözü sənə deyirəm. Buradakı bu musiqiçilər ölkədə sayılıb seçilən qaybaq musiqiçilərdir hər biri. Hər biri çox virtuoz musiqiçilərdir. Onlar neyin əsə? Ritmesi düşə bilmirsiniz. O baxımdan, müəllimizə tapşırın ki, sizə ya ritimlə salmağı öyrəsin, ya da ritimlə bilmirsə, sazın o qədər gözəl bir havaları var, dilqəmi var, qarası var, canım sizə desin, ritimsiz, ruhanın özünü bir dənə, məsəlisən, sən vursan, mən bir görüm. Ruhanın özünün buna bak. Gör burada bir orkestr. O bir sazdır asın. Buna. Tək sazını. Düzdür, sazın da cızıl deyir, yaxşı deyil. Yaxşı deyil, ekvalizir yaxşısından deyil. Amma ki, tak sazın özü səsi bir orkestrdir. Yaxşı əzizim, uğurlar gəncsiz təbii ki, amma bunlar deyir ki, xalq baxır, millət baxır, sonra deyərlər ki, bu yalandan orada təriflədilər. Belə. Qarmon ifaçısı kim? Zaur Göyçəli. Rail Göyçəli. Rail Göyçəli, buyur. Rahil'da bildim de ben de diyeyim. Rahil Göyçeli.
Təşəkkür, təşəkkür. Çox gözəl info elədin, trellərə fikir ver. Qarmon başdan ayağa treldir. Yazırlar, Instagram'a yazırlar, çox hörmətli müsəlmanlar görənə yazırlar. İzləyirik Namiq müəllim, müsəlmanları da salamlayırıq. Aytaz yazıb, Xarı Bülbül qrupunu öpüş işarəsi göndərib, belə bir şey. Sonra Məhəmməd Düzürtül yazıb ki, maşallah, bugün daha çox gözəl ab-hava başladı, verişiniz. Rəhbəri başda olmaqla hamıya salamlar, təşəkkür. Yeganən Nur yazıb, salam Namiq bəy, hamını salamlayıram. Daha çox gözəl oxudu, bəli. Aydan İlhamlı, izləyirək Namiq müəllim, müsülləri salamlayıram, bizim rəqqəs, rəqqəsi qızımız. Bilgəh Mədəniyyət Evi yazıb uğurlar, İrandan yazırlar uğurlar, Nəzifə yazır, salam uğurlar. Sonra Sevinç, bizim yarışmamızın qalibi. Dəyərli sənətkarımız Namiq müəllim, siz başda olmaqla müsülləri salamlayıram, Allah sizləri qorusun. Sevinç Süleymanzadə, sən olucu yarışmamızın qalibi. Salam Namiq müəllim, sevə-sevə izləyirik, Baxşarı Kamil oğlu. Bəyək salamladı. Əfsanə həsrət. Tarçalan oğlana eşq olsun. Hamı uğurlar. Vəsilə Quliyeva, müğənni dostumuz, salamlayır sizləri. Afiq Qazaqlı salamlayır. Sadiq Göyçəli, müəllimimə salamlayıram və müsifləri. Və digər iştirakçılar da yazıblar, hər kəs uğurlar arz edirlər. Kimə söz verək? Kim? Özünü təqdim edin. Şamil Lasınlı, buyur. Təşəkkür dostlar, bu sizə bir daha bir şans idi və keçən dəfə ifə elədi bu uşaq, amma valideynləri bilmək istəyir ki, necə ifə edir. Məncə yaxşıdır, gözəldir. Gözəl ifə edir. Tar ağa instrumentdir, ağa alətdir, sazdan sonra yaranıbdır, özdəki tar ifə eləmək çətindir, çox gözəl ifə elədi, təbrik edir. Kim qaldı iştirakçılardan? Hə, Fəridi dinləyək. Fərid, muğamuq əsən. Buyur, dinləyəcəm. Gözəl səsi olan müğənnilərimiz, musiqiçilərimiz, efir boyu əlaqə nümrələrimiz gedir. Əgər gözəl, doğrudan gözəl səsiniz varsa, gözəl oxumağınız varsa və gözəl ədəb ərkanınız varsa, tərbiyəniz varsa, efirdə davranış qaydası var, böyük, kiçik var, münsiflər var, aparıcı var, musiqiçilər var. Buna hörmətlə yanaşmaq lazımdır. Gəlin, bir dəqiq ifanızı atın. Görsək ki, söz nəsli mənasında sizin hansı ki istedadınız var, biz sizə dəstək olacaq. Siz onu dərk edin ki, siz bu kişi canlı kalfiyemizdir bizim. Zeynəb Xanlarova ilə Sadıq Məlinə söhbət gedir. Dünyanın neçə dəfə fırlanmış bir sənətkarımızdır. İncə sənətin imperatorudur Cavanşir müəllim. O boyda illərdir sənətdə sözünü demiş bir sənətkarımızdır.
Xanım xatınlığınla sevilən qarmandan keçib müğənnə olmaq hər adama qismət olmur. Bəli. 50. Bəli, 50. İndi də elə bazada, yəni Allah xanım xatın gözəl sənətkarımızdır. Ceyran xanım da salamlar Ceyran xanım. Ceyran xanım elə bizim hamımızın fəxrimizdir. Allah ona can sağlığı versin. Bəli, bəli. Dinləyək. Təşəkkür, yaxşı oxudun, uğurlar, uğurlar. Oğul, bu Allah can sağ versin, Əlbaba Məmmədovun bəstəsidir, Aşıq Pənah üçün yazıb bunu, amma birinci oxuyan özü olub, sonra Aşıq Pənah olub. Allah Aşıq Pənahdır, rəhmət eləsin. Bizim Hacı xanım, sonra xanım, mənim tələbəm Ziya Bərdəli var, onun nənəsi və Hacıdır və nənəsi də Hacı xanımdır. Ailəlik oturub bizə baxırlar. Bakıdan baxırlar, amma əslən Bərdəlidir. Yazıb ki, möcüzələr yaradırsınız, Namiq müəllim. Sağ olun ki, qızımız üçün yazıb ki, yəni 3-4 aya elə gözəl öyrətmişsən. Bugün qızımızın ifası sona xanım, mənə qan etmədi. Niyə? Ritimdən çıxdı ona görə, amma gəlin efirədə daha da yaxşı olar. Hörmətli Namiq müəllim. Bəli. Piyaqları Zeynəb xanımın adını çəkdi. Zeynəb xanım dünya müsəlmanlarının, Türk dünyasının fəxridir. Bəli, hər birimiz. Mənim yazıma gəlir, indi biz Türkiyədə olanda, başqa ölkələrdə də olanda bir dəfə amma qısa vaxtımız az. Belə deyək, qısa danışıram mən. Belə deyək, Lenin sarayında, hindiki Heydər Əliyev sarayı, yəni bəli, öz zəhməti ilə Heydər Əliyev tikdirir bu sarayı. Bəli. Ruhu şad olsun. Amin. Cəhmətli. Amin. O sarayda böyük bir konsert oldu. Gəldilər ki, bəs bu mahnı oxunmasın. Bu tür Zeynəb xanım dedi ki, bu mahnı oxuyuram, oxuyacam, oxumuram, oxumayacam. Çıxaram səhnədən. Yəni Zeynəb xanım elə bir sənətçidir. Prinsipalı sözünü deyən. Həzər Nigar xanım oğlum, mən bunlar, mən indi bu vaxtımız azdır, yoxdur. Zeynəb xanım da mən elə bir mərdliklər görmüşəm ki, and olsun Allah. O elə böyük bir təkrar olmaz sənətkar. Cavanşir müəllim də indi burada mənə deyir. Leyla xanım da Allah sizə də can sağlığı versin. Öpürəm, Zeynəb xanımı mən bir gözlə var, bir dən. Tərədədədən, gözlə də. Startdadılar, gözlə var. Təbii ki, Allah Zeynəb xanıma can sağlığı versin. Biz sizin sayənizdə Heydər Əliyev sarayında o xanımı gördük. Onun bu mənim bayramdakı o dediyi sözlər. İncəsənət aləmində çox adamın elə bir belinə bir vedrə qaynar su töküldü ki, Zeynəb xanım Aşıq Namiq üçün bu sözü dedi.
Bu benim için bir xalq artistindən üstündür, biləsiniz. Var olsun. Öpürəm Zeynəb xanımı. Və bizim Saqif dostumuz var, Saqif Qazaxlı. Biz Aksafalı balası Saqif. Bizim dostlarla əyləşib bizə baxır. Var olsun, onu da salamlayıram. İndi istəyirəm ki, bizim bir iştirakçımızda qaldı. O kimdir? Sehun. Sehun. Bunun adı qeyri adıdır. Sehun. Laçınlı. Sehun da dinləyək və sonra tamaşaçılarla sağollaşaq. Sabah 13:30-da Lider TV-də Xoş Ovqata baxarsınız. Tanrım Azərbaycanımızı qorusun. Tanrım Azərbaycan əskərini qorusun. Ali Baş Komandanımızı qorusun. Onun xanımını qorusun. Bütün əskərlərimizə qucaq dolusu salamlar göndərək və düelçiləri mən deyim. Mən düelçilər deyim. Sonra sən Rifanla sağollaşarıq. Beləliklə, 5-ci günü düeldə kimlərdir? Həyəcan ver, qaytaracağım. Baş üstə deyirsən, amma səsə çıxmır. Az, biraz çevik. Şamil Laçınlı, tarifatçı. İlk həftənin düelini dadan. Raul Göyçəli, qarmon ifatçı. İlk həftənin düelini. Görək kimləri yola salacaq burada. Xarı Bülbül qrupu, dostlarımız. Hazırlaşın. Hamuz dostumuzsuz, ha? Yəni, Seymur Dağlı, Elnur Vedili, Mirzə Süleymanlı və Səfərov Məhəmməd Ağzəbədli. Bunu özüm salıram düelə. Onu özüm düelə salıram ki, qoxsun. Çünki anası çox narahat idi bəyək. Onu düelə salacağım ki, qoxsun, biraz ürək asılsın. İndi SMS-i gəlməsə yola salacaq, gedəcək. Hə, baxarıq. Sonra lider iştirakçı, ilk həftənin ilk lider iştirakçısı o kimdir? Göyçəliyə, nə durmuşsan Göyçəliyə. Hər kimə söz desən də söz demə Aysun Göyçəliyə. Həftəmizin liderisən, qovumlar səni dəstəkləyib, indi görək. Bax dostlar, ən çox kimi SMS gəlsə o həftənin lider iştirakçısı olacaq. Lider də o deməkdir ki, toxunulmaz bir iştirakçıdır, if edəcək. Müslər var olun, təşəkkürümü bildirirəm. Sonunda bizim iştirakçı ilə sağolaşır. Musiqçilər var olun, əziz dostlar. Öpürəm. Təşəkkür. Bax, belə yarışma harada var. Oxuduruq, sonra oynadırıq. Belə. Var ol. Sonunda istəyirəm ki, dəyəri musiqilərimizlə Röşən, sən İfanla sağollaşaq. Var olun dostlar. Siz də çox əziyyət çəkisiniz. Təşəkkürümü bildirirəm. Var ol.
Təşəkkür dostlar, var olun, var olun. Hər verişin sonunda istəyirik ki, bizim gözəl musiqilərimizdən gözəl bir ifalar dinləyək, var olun. Dostlar, gözəl səsi olan müğənnilərimiz bizə müraciət edə bilərlər. Efir boyu əlaqə nömrələrimiz gedir. Biz çalışırıq ki, nə edək? İstedadlı gənclər efir məkanında olsun. Buna çalışırıq. Ona görə də istedadlı gənclər 057 733 33 43 nömrəsinə müraciət edə bilərsiniz. Vaxtımız var dostlar, yoxsa sağollaşırıq. Əməkdaşlar. Eşitmirəm.